Dünənləri mətləbi ki başladıq əzlərin məhzərinə bacılar və qardaşlar, ağalar, qadınlar, cavanlar, hüseynçilər ərz elədik Nəbi-i Müşərrəm İslam axirin axır çıxışlarında, söhbətlərində bir dənə qızıla bənzər cümlə işlətdilər, söz dedilər. Dərsləri oldu, ilmiləri oldu bəşəriyyətə ki, nə qədər üstündə bizlər mütaləmiz ola, sözümüz ola, danışığımız ola, cinə də yeri var. Nəbi-i Mükərrəm İslam buyurdular səhnəyi aşurani ki, Hüseyn ağanı nə cür şəhid eləyəcəklər və sözün eşidənlər, o məclisdə olan cəmaət ucadan ağladılar, ağlaşdılar. Doyunca ağlaşandan sonra Peyğəmbər Əkrəm buyurdular ki, ətəbkunəhu və la tənsurunə, aya Hüseynə ağlaysuz bu şiddətlə, amma Hüseyni kömək olmayacaqsınız. Nüsrət eləməyəcəksiniz. Yəni, ağlamaq müqəddəmədir. Hədəfdür. Nəticədür. Axır mənzildür. Əvvəl mənzildir. İnsan ağlay ona görə ki, Hüseyn ağanı nüsrət eləyə. Kömək ola Hüseynə. Ona görə bu qərəcəyinməhlər, bebeləm gəlib getməhlər, ona görədir ki, biz Hüseynə nüsrət eləyək. Hüseynə nüsrət eləmək nə cür olar? Ələn ki, müharibə yoxdur, gedək qoşulaq Hüseyn ağıya, arxasında duraq, düşmənləri ilə, Şəmşir götürək əlimizə, neyzə götürək əlimizə, ox götürək əlimizə, sipər, coşan götürək əlimizə, müharibə eləyək. Qolumuzu salalar, gözümüzü çıxardalar, başımıza əmud vuralar, qanımız cari ola, qanımız axa Hüseyn ağanın yolunda. O səhnə soğuşub, o şəkildədir. Əl-an Hüseyn ağanı nüsrət eləmək, kömək eləmək Allahı bir qəziyyəsi var, Allahı bir macərası var, Allahı bir şəkili var. Hüseyn ağanı nüsrət eləmək bu zamanda ki, bizlər yaşayıq, yəni Hüseyn ağanın sözün öyrəşmək, dərsin, nüktəsin, mərifətin, məlumatın öyrəşmək və o məlumata əməl eləmək. Bu, mühüm bir nüktədir. Görərsən, olar, adam namaz qıla-qıla. Bəlkə də Hüseyn ağıya göz yaşı tökə-tökə olar Hüseyn ağanın düşməni. Biləyirsiniz, Hüseyn ağanın düşməni tuğlu tarixdə, yəni baxasan, arxıya mütalə eləyəsən, gedəsən, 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 illər boyu gedəsən, yetişəsən, Hüseyn ağanın şəhid olan zamanəsinə bu min neçə il ki soğuşubdi Hüseyn ağanın qəziyyəsindən, macərasından, Hüseyn ağanın üç cürə düşməni olub. Gözəl buna qulaq as diqqətlə. Üç cürə Hüseyn ağanın düşməni olub. Əvvəlinci düşməni olardılar ki, Hüseyn ağanın cismi ilə, bədəni ilə, bu fiziki ilə, bu təbiəti ilə düşmən oldular. Ümər ibn-i Sədlər, Şimrilər, Yəzidlər ki, Allahın mısılına ələt eləsin. Bunlar Hüseyn ağanın cismin dözə bilmədilər ki, ola bu dünyada. Təhəmmül eləyə bilmədilər ki, belə bir şəxis ola bu dünyada. Dedi, nə inəyən, nə inəməyən? Biz bunu aradan götürürük.
o muharebeni kurdular. Onlar oldular Hüseyin Ağa'nın cisminin düşmanı. Ve o cisme ne kadar diyesen ellerine geldi yara vurdular. İmam-ı Bağır Ağa buyurdu. Aşura günü Hüseyin Ağa ki qətligaha düşmüşdü. Herkesin eline her nemene çatıydı onunla vuruydu. Yani cumanı her neye geliydi onunla vuruydu. Eğer bir tane koca kişiydi, əsası var idi, çumuğu var idi, onunla vuruydu. Birinin daşı var idi, daşla vuruydu. Şair yaxçı nəzmə çəkib ki, mən bilməz idim Kərbəlada və beləm daş olar. Ki xanım Zeynəb Salamullahi aleyha geldi Hüseyin ağanın balininə başı üstünə daşları dey oyan biyan elədi. Çinara verdi, qırağa verdi. Hala neyzələri, hər nəmənlə oxları sonra tapdı o bədəni. Doyuncalı zərbə vırdılar. Yara vırdılar. Deyiblər, 1000 dənə cirahət var idi, yarası var idi. İşim yox, İmam-ı Səccad ağa 2-3 gündən sonra ki gəldi Hüseyin ağanı dəfn eləyə, gördü bir dənə Hüseyin ağanın Bəni Əsəd qəbiləsi. Gördü Hüseyin ağanın çiğinində bir dənə köynə yara var. Bu təzə yaradır. Təzə cərahətdir, köynə cərahətdir. Soruşdular İmam-ı Səccaddan Hüseynin balası. Bu yaralar ki, bilinə nəyin yaralarıdır. Şəmşirin, neyzənin, oxun. Tiru tərkişin, bu yara macerası nədir? Dedi, bu yaranın macerası odur ki, Hüseyin ağa da atası kimin gecələr kasıblara, o fağır fuğarıya, niyazməndilərə, yoxsullara aparardı, xurmadan, çörəkdən yetirərdi, onun əsəratıdır. Onun sədməsidir, onun lətməsidir. Hər kəsin əlinə, hər nəmənə çatdı Hüseyin ağanı onunla vurdu. Bu bir cür düşmən, gözəl qulaq as. Onlar ki, Hüseyin ağanın bədəni ilə, əsən bu cismi ilə müharibə elədilər, müqabilə elədilər və əllərinə hər nə gəldi elədilər ki, inşallah danışarıq fürsət olsa ki, 10 nəfər də gəldi, təzə nəl vırdırdı atlarına, qədəmlərinə, qışlarına onu çapdırdılar Hüseyin ağanın mübarək bədəninə. Ki Ümər ibn Səd dedi, Mən yəntədiblil Hüseyn fəyuvati zəhrəhu bədə sədri. Kim amadı ola bilər gələ Hüseyin ağanın kürəyinə, sinəsinə at çapdıra. Ki 10 nəfər amadı oldular, gəldilər o işi gördülər, macerasını da özünüz İşidibsiz, işim yoxunda. Yəni bu cisminə nə qədər bunlar düşmən idilər, barmağın kəsdilər, bədəninə evələn cərahət varid elədilər, başın bədəndən ayırdılar, əmmaməsin oğurradılar, libasın, köynəyin, pirahənin oğurradılar, üzücün, üzücə görə barmağı kəsdilər. Kəsdilər, uğurradılar. Ona da dözmədilər, doymadılar, dedilər, at da çapdırayın. Bir də düşmənlər, Hüseyin ağanın düşmənləri, Hüseyin ağanın cismi ilə, bu bədəni ilə, mübarək bədəni ilə düşmən ilə. Bu bir dəstədilər, bir qrupdular. Bir şəkil düşmənçilikdir Hüseyin ağa ilə. İkinci şəkil Düşmənçilik Hüseyin ağa ilə onlar idilər ki, Hüseyin ağanın asarı ilə düşmənçilik elədilər. Neçə il soğuşdu, Mənsur-ı Dəvaniqinin zamanında da hətta çox bu məsələlər, hikayətlər nəql olubdu. Yəni, düşmənlər dözə bilməydilər. Hüseyin ağa ki, özü yoxdu, amma hərəmi var idi. Əlləşdilər tul tarixdə, tarix boyu mütalə eləyəsən, bir iddə əlləşdirər Hüseyin ağanın əsaratın aradan aparalar.
paymal eləyələr. Ona binaən Hüseyin ağanın hərəminə su tutdular. Və o maceralar, sözlər ki, eşidibsən, o qoca zənəni də eşidərsən, qoca qadın, qoca xanım, güdükçü qoymuşdular Hüseyin ağanın hərəminin yolunda. Hər kəs istəydi Hüseyin ağanın gedə hərəmin ziyarət eləyə, deydi gərə, qol verəsən, gedəsən, icazə verək. Bir nəfəri şəmşirlə qoyublar, qorxudaydılar mərdumu ki, Hüseyin ağanın əsəratı, qəbri, hərəmi itə aradan gedə. Biri də bu cür düşmən idi. O qoca qadın gəldi, gedə Hüseyin ağanı ziyarət eləyə. Sol qolun qoydu qabağa. Dedi, vır, gedim Hüseyini ziyarət eləyim. Dedi, biz sol qolu istəmiyik, sağ qolu istəyik. Dedi, sağ qolu mən bir dil vermişəm, gedib Hüseyini ziyarət eləmişəm. Qalan budur, bunu da vır, gedim Hüseyini ziyarət eləyim. Bir iddə bu cür Hüseynlə düşmənçilik elədilər, bir iddə də bu cür Hüseynin adını saxladılar. Qol verdilər, Hüseyndən himayə elədilər. Qoymadılar Hüseynin adı itə. Bu ikinci düşmən, üçüncü düşmən Hüseyin ağanın tarix boyu məhzəri zəmən yetirən, olardılar ki, Hüseyin ağanın fikri ilə, məlumatı ilə, ilmi ilə, sözləri ilə, pəyamları ilə müxalifdilər. Deyərlər, əndişəsi ilə, əqlaniyyəti ilə müxalifdilər. Bu üçüncü seri və şəkil düşmənçilik mümkündür. Hüseyin ağaya biri əzadar ola, əvvəl minci şəkil düşmənçilikdən olmuyor. Çünki Hüseynin yaralarını ağlay. Hüseynin cismi ilə müşkül yoxudur, bədəni ilə heç müşkül yoxudur. İkinci düşmənçilik olmuyor. Yəni Hüseyin ağanın asarı ilə, qəbri ilə, hərəmi ilə heç müşkül yoxdur. Əslən özü duru gedə ziyarətə, pul xəşli. Amma görərsən, üçüncü teyfidəndi, şəkildəndi. Niyə? Çün Hüseyn cismdür ki, əgər bizi Hüseyni, Hüseyin ağanı gətirəyin, xırdaldayın, deyəyin elə Hüseyin ağa bir dənə cism idi, bir dənə şəxs idi, bir nəfər idi, tarixdə gəldi, getdi. 50 nəmi dönəm, 7 sinni var idi. Bu şəkildə fulanının oğlu idi, atası idi, qardaşı idi. Gələm bu şəmayildə Hüseyin ağanı tərif eləyək. Bu özü Hüseyin ağaya icafıdır. Binoi zülm idi. Hüseyin ağa cism dördü. Hüseyin ağa bədən dördü. Hüseyin ağa bir dənə şəxsi dördü. Hüseyin ağa şəxsiyyətdir. Şəxsilə şəxsiyyət fərq elə, bədənlə fikir fərq elə. Hüseyin ağa fikr idi, əqlaniyyət idi, təəmmül idi, diqqət idi, məktəb idi. Hüseyin ağanın sözü var, dərsi var. Bizə dərs öyrədi. Nə cür yaşayaq, nə cür danışaq, nə cür baxaq, hara baxaq, kimlərlə gəzək, bazarda alverimiz nə cür olmaya. Ərzim budur. O ki, Peyğəmbər Əkrəm buyuray, Ət-təbkunəhu və la tənsurunəh, aya Hüseyni ağlayırsınız, əmma Hüseyni nüsrət eləməyirsiniz. Əl-an bir dənə cavan istəyə Hüseyni nüsrət eləyə, kömək ola Hüseynə, nə cür ola bilər? Şəmşir alsın əlinə, əl-an geçsin aşura qutarıb da. Əlan nə cür eləyə bilər Hüseyin ağaya kömək ola? O cür eləyə bilər ki, Hüseyin ağanın sözün zindiqanlığında, yaşayışında piyadə eləyə.
Bir nəfər gəldi Əmirül Müminin əbasından, buna əba deyirlər də bilirsiniz, bu əbadan öpdü. Gəldi bu əbadan öpdü. Əmirül Müminin tez onu çəkdi o tərəfə, dedi ged o tərəfə. Bu əbadan öpmək lazım deyir ki, sən əgər istəyirsən mənə yaxşı xidmət eləyəsən, Əmirül Müminin buyurdu, İslamın sözünə bax, dinin sözünə bax. Yəni, Əli də dindir, Əli də İslamdır, Əli də Qurandır, Əli də sözdür. İndi biz nə cür eləyək? Özümüzü qiyas eləyək. Görək, bizim rəftarımız, bizim yaşayışımız nə cürdür? Aya, Hüseyn ağanı eləyə biliyor, gözümüzdən razı saxlayaq, ya yox. Burada ərz eləyim, dünənlərdə bir söhbətin dedim, Hüseyn ağa əvvəl birinci söhbətlərində, çıxışında yetişəcəyin Kərbəla ölkəsinə dedi, Ənnas əbidu dünya, mərdum bəndəyə dünyadılar və din ləiqun ələ əlsənətihim, din ləğləği zəbandı. Yəni, elə bu cür yalandan deyilər, mən müsəlmanam. Ağa, sənin dinin nə mənədir? Müsəlmanam. Məzəbin nə mənədir? Şiyyəm də. Elə fəqət bu şəkildə, elə fəqət dildə gəlicidi. Bir şeydir də, müsəlmanam, şiyyəm. Qutardı, yələ bu müsəlmançılıq nə mənədir? Ya, məsələn, din, müsəlmançılıqdır, məzəhəb, şiyyədir, bu nə mənədir? Qahi görərsən, biz hər nəmənəyə xoşumuz gəlir, onu qəbul eləyük, bavər eləyük, inanıyük, bir şeydən acığımız gəlsə, onu boşduyuq, dindən o. Mənim əzizlərim, Hüseynçilər, cavanlar, din pitodi, paradır. Din pitodi. Deyə bilməzsən, məhərrəmlik mənə çox yapışey, ləzət veri, həzz eləyəm. 10 gün məhərrəmlik varam, gəliyəm, yaz saxlayam. Amma namaz biraz çətindir, namazı boşdur. Baba, süb namazı durma, hünəristir. Hala bizim məntəqələrdə, hala burada... Gecə belə süb namazı çox yoxundur, yaxçı adam. Qılı elə, rahat, qorbətən elə Allah. Qəşş elə gedi 10-15 saat. Burada yaxçıdır, bizim tərəfdə yatdın. Hünər istəyəm, kişi istəyəm süb namazına dura. Təpi ilə vırıylar durmay. Bəli, namaz, süb namazı çox çətindir. Bəli, orada durmaq deyə hələ feylən hələ. Bəzi adam deyə qursun atıyam, davasın atıyam. İstəməz. Məsələn, fürsəti olanda hərdəm, az Zülfüqara, vəxti olanda deyilər, ələm vəxt vardır, feylə ələ namaz qıldım. Görəb, bir həftə namaz tətil olub. Vəxt yoxdur ki, kişi o tərəfdə aşura günü sinəni vırıydı, vırıydı, vırıydı. Bir nəfər dedi, valla namazdır, namaz qılaq da. Dedi, kişi, sən nə mənə deyirsən? Yer, göy Hüseynə qanaqlı. Sən ələ təzə namazdan danışırsan. Namaz nə mənədir? Ya sinə vır bizdən. O tərəf bilmək ki, o şəxis bilmək ki, Hüseyn ağa əslən nəyə görə şəhid oldu? Əgər namaz nə mənədir və Hüseyn ağa milləti orada niyə töhdüyür o? Dedi, namaz qılacaq, heç demədi ya, gedin hərə bir tərəfdə bilə hərə bir cür bitər namazın qılsın, gəlsin, tez, vəxtimiz yoxdur, cəngidir, müharibədir, tez ol. Dedi, ya məsələn, deyə ki, ağa, dayı, doyuncalı namaz qılmışıq da, 57 il namaz qılıyor. Dayı, belə, ələn bunu qılmadım, nə olacaq, qıldım, nə olacaq. Ələn özdə müharibədir, vəziyyət xərəbdir, boşla. Dedi, yox, namazı qılacaq, heç cəmaat da qılacaq. Gəlin özü də xeymənin dalında zadında yox, ha, görüşməsin bir əz filan, yox, itfaqın gəlin xeymələrin qabağına, Qoyub namazı burada da diri saxlayaq. Və görəksən, biri də namaza görə şəhid oluq. Orada gəldi, dedi, din pitodu da.
Bəli. 10 gün məhərrəmlikdə iradət nişan veririk, amma gözü günahdan saxlamaq çətindir. Gözümüzü boşluyuq. O keçi, bu keçi gözümüzü də dolandırıyor. Ya dilivi birinin pis deməğindən qeybət. Saxlamaq çətindir axı. Biləsən də birin pis demək ləzzət verər. Kef verir. Biri ki xarab olur. Ay qiraəti var, tanıyar suzacağı qiraəti. Çox şirin danışar. Qurandan da çox danışar. Ağalar tanıyarlar, qadınlar tanıyarlar. Deyər ki, bəzilərimiz qeybət eşitməkdə belə day pəhləvanıq. Özü də yolu ilə, məsələn, Quran ayəsi ilə, zadı ilə qeybəti eşidirik. Tərəf gəlibdir bura, gördün Həsən ağa nə elədi? Bu da ürəyi istəyir Həsən ağa xərəb olaxı. Deyir ki, la ilahe illallah. Yəni, dalın de gəlsin. Bu la ilahe illallah, o la ilahe illallahdan deyir, istəyir Allahdan sonra heç zat yoxdur. La ilahe illallah, yəni deyilən gəlsin, ləzzət verir, kef verir, yaman xərəb olur. Görəsən o bir az da idamə verir, davamlandırır, sonra deyir, Allahu Akbar, hərdəm də dizinə vurur. Yəni bir az da artıq de gəlsin, o Həsən ağa bir az da xərəb olsun. O bu nə müsəlmancılıqdır, la ilahe illallah, Allah Akbarın xalqını abrını apardı. Din pitodur, para yoxumuzdur. O bir nəfərə dedilər, ağa, dedi, bəli, üzməyi biləsən, üzmək, dənizdə, dənizdə, üzməyi biləsən, dedi, yarısın biləyəm. Bu, fikirə getdi, ağa, bu, üzməyin yarısın nə cür biləy? Bu adam ya bilər, ya bilməz. Beləxərə, ya biləyəm üzmək, ya bilməyəm, yarısın nə cür? Dedi, bir şey deyir, yarısın bu cür. Atılıyam sua, daha çıxa bilməyəm. Bu oldu, üzmək, bu nə cür yarısıdır? Sən deyiləm, bilməyəm də, atılma bir şey deyir, gəlisən götürüb atarlar suyun içinə, dənizin içinə. Deyiləm, bilməyəm, niyə özü də xərəb eləyirsən? İndi mən kimin adamlar, ağa, bəli, müsəlmanım. Yarısını əməl eləy. Nə cür yarısını əməl eləysən? Yarı yoxumuzdur. Qahən də görəsən, bəzən görəsən ki, biz günah işlərimizə də ad qoşuyuq. Bir dənə ünvan veririk, bir dənə şəkil veririk, cürrüyük. Bunu da ərz eləyim, yetirin məhzərizə, çox baş ağrı verməyim, beyin ağrı verməyim. Bir nəfər gəlmişdi, qoyunun ciyərin vırmışdı şişə, atmışdı otun üstünə, yerli idi. Pişik deyirsiniz də, bu şey. Yerli idi. O ciyər də yerli isən, iyi basaydı da buradan 1 kilometr o tərəf, 1 kilometr bu tərəf. Yerli idi, bunun iyi bir az qozandı, bədbəxt olub. Tələkə bir az qıssa halətdə ciyər alıb, zorla hardan tapıb onu istəyib pişirək yiyə, yerli. Yerlədi, yerlədi, iyi qozandı, pişiklər bala-bala tapıldılar. Biri o anından gəlir, biri bir yandan gəlir. Gördü, yox, elə bunlardan elə bunun hərəsində bir az versə, özünə bir şey qalmayacaq, heç bunun özündə çadı yiyələr. Dedi ki, ələn bir iş görürəm ki, bunlar gedərlər. Yerliyə, yerliyə dedi ki, ciyər diyor ki, bu məkədir, məkə. Məsələn, istəyir pişikləri Allada. Məkədir, day demiyor, bu nə bilim, bunun iyi nə işidir də? Bu iyin bilək, qoxusun, görək. Sən indi bunun adın məkə qoyma, hər nə mənə qoysan, qoy. Budur cəryan. Əd-din ləiqun ələ əlsənətihim, yəhutunəhu madərrət məayişuhum. Və əzə muhəsü bil bəlai, qəllət dəyyanun din və dindarlıq rahat bir şeydir. Kərbəlanın qissəsi, macərası rahat ittifak düşmədi ki. Bu cür deyirdi Kərbəla, rahat ittifak düşə. Də
Doğuncalı sözler var, doğuncalı söhbətler var, doğuncalı maceralar var. Biz gerek, benim fakat xahişim budur, istimdadım ağalardan, bacılardan, hanımlardan, kadınlardan, cavanlardan, Hüseyinçilerden budur, Hüseyin ağanı mutali eləyək, məlumatını əl tapaq. Əgər məlumatını əl tapsoq, onda deyə bildik, biz düz Hüseyinçiyük. Gərək dilimiz bilək nə danışacaq, gözümüz bilək hara baxacaq, baxmayacaq, qəlbimizdə nələr keçəcək, keçməyəcək, nələrə fikr edəcəyük, eyləməyəcəyük, haralara gedəcəyük, getməyəcəyük. Evdə ata-anamızla nə cür yaşayışımız olacaq? Ucadan danışacaq atamızın yanında, anamızın yanında. Hürmətin saxlayacaq, saxlamayacaq qonşumuzun, yoldaşımızın, dostumuzun. Bunlara gərək biz fikirləşək. Ömrüm olsa danışacağım, çox istəməyəm, yoran beyin ağrı verəm. Əslən şümürə görə bir gecə danışarıq ki, şümür nəcür oldu, şümür oldu. Üləmalar, böyük füqəhalar, xütəbalar, danışanlar şümürə görə üç dənə xislət deyib ki, onlar bahis oldu şümür, şümür ola. Şümürün namazında müşkül yox idi ki, namaz da qılıydı. Şümür Quran da oxuydu. Şümür Siffin müharibəsində canı da, bu bədəni də yaralandı, canbaz oldu deyərlər. O nə cür olub, bu belə bir dənə şəxis gələ bu cür ittifaqları arız eləyə, Hüseyin ağanın başını kəsə, aparıb başı da verəndə, deyə bu başı məndən tez təhvil alız, namazım qəziyə gidiy. Vallah danışan bunlardan sizə, görəsiniz nələr var. Adama bax, başı, Hüseyinin başın, imam başı kəsib, hələ namaz fikrindədir. Nə cür olayıb, adam namaz qıla-qıla başda kəsi. Pəs, tədə namaz dör, tədə o tərəf dör, bəzi məsail var, bəzi sözlər, söhbətlər, hikayətlər var, onları gərək cavan ələ gətirə. Hüseyinçi gərə onları ələ gətirə. Olmaya bizlərdə namaz qıla-qıla birinin həqqin yiyək, paymal eləyək, birinə zülm eləyək, Hüseyin ağanı məzlum eləyək. Əlan mən deyəm Hacı Famili çox seviyəm. İradətim var. Hacı Familə görəndə əlimi qoyam sinəmə. Bir az da əyiliyəm, hürmət eləyəm. Hacı Famil indi dönək mənə deyir ki, Hacı ağa, Allah köməyin olsun, yaxşı hürmət eləyirsən. Nə olar, oradan o pərçəmi götür-gətir ver mənə. Deyəm ki, yox, boşda baba, sən nə danışıysan? Bəli, keçdi. Hacı Famil sabahları mənə deyir ki, nə olar, bu suyu ambiyan elədə, boşda. Ağa filan elədə, boşda. Ağa, bu nə iradət oldu? Bu Hacı Famil məndən sınarda, da heç gələn il məni dəvət eləməz ki, deyər, xoş gəldin. İstəyəm ki, hürmətimi görsədəm, düz, düz mürid olam, gərə sözünə baxam da. İndi Hüseyin ağaya nə qədər iradət nişan verək? Hüseyin səndən olmaz. Sənə nökərəm, sənə çakərəm, sən beləsən, sən heləsən. Xoş, Hüseyin ağa dönək deyir ki, qardaş, çox deyəsən mənə məhəbbət göstərəksən, namazı uyğul. Yox, Hüseyin, belə şuxu yoxumuzdur, namazdan danışma. Ağa gözüvü saxla naməhrəmdən, yox, boşda. Hələ qoy, hələ üzüldü, şimdiyəm sən, sabah Allah istəyir. Bu olmadı ki, biz əgər istəyik deyək, Hüseyinçi yox, əməllə eləyə biləcəyik düz. Hüseyinçi olaq, amma Həbib ibn Məzahir macərası ki, bu gecə bir şəklidə Həbib ibn Məzahirin macərasını gələk burada məhzər üzə mən yetirəm. İmam Hüseyin ağa məsir İraqda gəliydi ki, Məkkədən
Kufə səmtinə, İraq səmtinə yazıblar. Eşitdi, Müslüm şəhid olub. Eşitdi, Müslüm şəhid olub da qayıtmağa da yolu yoxdu, yaxın idi. Kufular xiyanət elədilər. Müslümü təhk qoydular, ağa şəhid oldu. Hüseyin ağa dəstur verdi, fərman elədi, əmr elədi, dedi ki, hərə bir pərçəm, ələm, baydaq özüylə təhiyyə eləsin, bir şey əlinə götürsün. Baydaqlar amadı oldu, təhiyyə oldu, mühəyyə oldu, verdilər, hərə bir dənə baydaq götürdü, bir dənə baydaq qaldı, izafə qaldı, artıq qaldı. Dedilər, bu nə olacaq? Dedi, bunun sahibi var. Bunun sahibi var. Bunu məndən yadigarı saxla. 12 min şəxs, nəfər Hüseyin ağaya namə yazıb. 12 min nəfər. Deyib, Hüseyin, gəl, biz səndənik. Amma Hüseyin ağa fəqət bir nəfərə namə yazıb. O da Həbib ibn-i Məzahirdir. Bu macəraları ki, eşitdi, Müslüm belə olub, oyan bir an, götürdü, namə yazdı ki, Mənəl qərib eləl həbib. Qərib adamdan Həbibə namə yazıyam. Hüseyin ağa özün qərib müərrifi elədi. Dedi, mən qəribəm. Sən də Həbib, sənə Həbib. Həbib ibn-i Məzahir, Həbib mənası, yəni dost. Qəribdən Həbibə namə yazıyam. Hüseyin ağa dedi, yəni mən qəribəm, sən Həbib, sən mənim dostumsan. Həbib məni təhləyiblər, məni təh qoyublar. Gör eləyə bilərsən, canı ilə məndən himayə eləyəsən, mənə kömək eləyəsən, mənə kömək yetirəsən. Bəni Haşim təh qalıb, qeyrəti ilə mənlə gələsən, himayə eləyəsən, kömək eləyəsən, əgər mənə gəlib qoşulasan, Peyğəmbər mənim cəddim qiyamətdə sənə doyuncalı əcr verəcək, padaş verəcək, savab verəcək. Gəl məni tut, gör hardiyam. Həbibə, Həbib ibn-i Məzahirə bu namə bir cür yetişdi, Həbib xürəh yeydi, qəza yeydi, təam yeydi, əlindən qaşıq düşdü yerə. Ağladı, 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 naməni götürdü, düşdü küçüyə, Müslüm ibn-i Oğsacəni gördü. Müslüm ibn-i Oğsacə, o da elə Həbib ibn-i Məzahir kimin axsaqqal kişiydi. Qocalmışdılar, həm Həbib qoca kişiydi, həm Müslüm ibn-i Oğsacə. Gördü Müslüm ibn-i Oğsacə, bir dənə mağazə tükan qabağında qalıb, dedi, Müslüm, burada nəyə durubsan? Dedi ki, həna istəyəm, xına. Əgər iştibə eləməsəm, xına deyirsiniz. Biz də elə deyirik. Xına istəyəm alam. İstəyəm bu ağ saqqalıma xına yaxam. Rəsmidir. Dedi ki, Müslüm, Müslüm ibn-i Oğsacəyə, Müslüm, sənə bir xına yeri mən deyim, o qiyamətə cək, sənin məhasinindən, saqqalından getməyəcək. Dedi, nə olub? Dedi, ağamız təh qalıb. Gək edək, bu saqqalımızı öz başımızın qanına xizab eləyək. Müslüm ibn-i Oğsacə qalmadı, durdu, getdi. Hüseyin ağanın o az yoldaşları, xanivadəsi, hərəmləri, dostları, nüsrət eləyənləri yığışıblar. Baxeylər, görəylər, adamdı, sürü ilə gəlik sərbazlar, əskərlər, gəlik qoşulay Ümər ibn-i Sədin ləşkərinə. Əli Əkbər baxı, gəlik atasına xəbər verir, deyir, baba, yenə də bir dəstə qrup gəldi, qoşuldu Ümər ibn-i Sədə, bizə qoşulan yoxdur.
biraz keçəndən sonra gördü ki, qaraltı gəlir. Gördü iki dənə qoca kişi uzaqdan gəlib yoxunlaşırlar. Yoxunlaşdılar, yoxunlaşdılar. Əli Əkbər ağa gəldi, dedi, baba, deyəsən, bizə qoşulan da var. Amma kim qoşulur? İki dənə qoca kişi. Həbib ibn Məzahir, Müslim ibn Usəcə. Həbib gəldi, yoxunlaşdı. 20 neçə il Hüseyn ağadan böyük idi Həbib ibn Məzahir. Amma Hüseyn ağanı o vəziyyətdə gördü, atın üstündən əmmədi, atıldı yerə. Qoca kişi özün atdı Hüseyn ağanın qədəmlərinin qabağına, üzün sürtəydi, saqqalın sürtəydi o torpağa, ağlaydı. Xanım Zeynəbə səs yetişdi ki, Həbib gəlib. Xanım Zeynəb o qədər söyündü. Bir dənə qızlara dedi, get Həbibə deyinən Zeynəb sənə salam göndəri. Sağ ol Həbib, yenə sən gəldin ürəyimizi biraz sağaltdın. Qoymadın mənim qardaşım burada darıxa. Gəldi Həbibə dedi ki, xanım Zeynəb sənə salam göndəri. Həbib götürdü o topraqları, səpeydi başına. Dedi, Allah, bəni Haşim gör nə hala qalıbdı. Gör Əlinin balaları nə hala qalıb, gör Zeynəb nə hala qalıb. Gör Hüseyn nə hala qalıb. Ki mənim gəlməğimdən bunlar fərəhlən elə, söyün elə. Amma ərzim budur, sözüm budur. Cürizin ərz eləyəm. Hacı Həsən ağa idaməsini tuta. Hüseyn ağa Həbibə namədə o məktubda. Məktub, namə, məktub. Məktubda yazdı Həbibə. Menəl qərib eləl Həbib. Bir dənə qərib adamla, bir dənə təhqalan adamla Həbibə namə yazılı. Amma mən deyəm, Hüseyn ağanın Aşura məərəkəsində, müharibəsində çoxlu qürbətlər var idi. Birin ərz eləyəm, bir dənə üçsində xanımdan ad gətirəyəm. Hamız niyyət eləyiz, onların ki dərdi var. Xəstəliyi var, xəstə var idi evində, xəstəxanalarda. Gizlin xəstəliklər, şahid özümüzün də, bəlkə özümüzün də heç xəbərimiz olmuyor. Xəstə olaq, xəbərimiz olmuyor. Əmmə Allah bilir, niyyət elə, qismət ola Kərbəlanı cinə ziyarət eləyək. Niyyət elə, xəstələr sağalsınlar. Niyyət elə bu üstündə xanımdan ad gətirəm, Hüseyn ağanın bir dənə də macərasında, gəziyyəsində, nihzətində, aşurasında bir dənə niskil qürbətli söz xanım Rüqəyyənin qürbətdə qalmağıdır. Üçsündə xanım qız atıya nə qədər əlaqəsi olar? Bu Rüqəyyə nə qədər macəralar gördü, nə qədər qəm yedi, xanım nə qədər sililətmə yedi üzü. Şam-ı qəribanda xanım Zeynəb deyə gördüm Rüqəyyə, belə üzün qoyubdu topraq üstünə, gəldim balanı oyatdım, dedim Rüqəyyə, niyə burada uzanıbsan? Niyə başı toprağa qoyubsan? Dedim. Əmmə can, Zeynəb can, çaraq olsa görərsən, ləkə salıb əmmə. Bunlar mənə o qədər lətmə vurdular. Əgər çaraq yansa, işıqlıq olsa görərsən əsəratı o lətməni. بسم الله الرحمن الرحیم خانم زینب دی گردم رقیه بلا فکره جدیب دیدم قزم نه اولوب گردم علی اکبر آقیا بلا دی زبان حال دو دا خانم رقیه علی اکبر قرداشن یادنا سالب
bacı da qardaşı nəğət sevər. Yadına salı, özü ilə zəmzəm eli. Yadında var, yadında var, mənə sən quşu var, almışdın. Qız uşağıdır da. Yadında var, mənə sən quşu var, almışdın. Qulağımə onları öz əlinlə salmışdın. Əli, quşvarəni sən almışdın da, özün o quşvaraları salmışdın, quşvaraları salmışdın qulağıma. Onları düşmən alanda, hayanda qalmışdın ay qardaş. Bacın nişanəni verməzdi, qət olub çarası. Verməzdim ki o güşvaraları, o qardaşımın nişanəsiydi, çarəm olmadı ki. Bacın nişanəni verməzdi, qət olub çarası. Əli, qulağımın əli əlanda qan verir yarası ay qardaş. Hamıd ezin ya Hüseyin. Amma buna qulaq as xanım Zeynəb. Döndü xanım Rüqeyyə dedi, yalvarurdu ona, ey bəxti günü qara qızım. Vətən avarəsi qəm yorğunu biçarə qızım. Qoyma qardaşım öpən gül yüzü divara qızım. Aparıb Yəsribə allam sənə güşvara qızım. Özüm aparram səni Yəsribə sənə güşvara allam. Rüqeyyə ağlama. Aparıb Yəsribə allam sənə güşvara qızım. Səbr elə bir neçə gün, qoy vətənə çatsın əlim. Köhnəlib pirəhənin tazəsin allam gözəlim. İndi xanımın cavabına bax, xanım Rüqeyyənin bunu deyəm qutaram. Dedi lütfün biliyəm, şamil halım dibibi. Mənə hər söz deyirsən, dərs-i kəmalimdir bibi. Gərdəy məqdəmin iksir cəlalimdir bibi. Amma mənim ağlamağım buna görədir ki, hələ biləysən güşvarıya görə ağlayam. Ağladan gözlərimi ayrı məlalimdir bibi. Allahı bir şeyə görə ağlayam. Qəlbimin munesi öz suzu qudazimdi mənə. Əkbərim olmasa güşvarə nə lazımdı mənə. Hamı desin ya Hüseyin.